Ermənlər inkar etməkdədilər ki, bu 2017-ci ildə çəkilib, olmayıb belə bir şey. Tilmanbəy oramətlə Tilmanqasım və oramətlə ümumiyyətlə gəlməyib vəsait. O məsələ ilə bağlı müzakirələr və mübahisələr bitdi mi? Öncə onu soruşum, digər suala keçəcəm. Yoxsa Əmirxan, bitməyibdi. Dövlət təhlükəsizliyi mənim dövlət təhlükəsizliyi xidmətinin fikrim aydın idi. Məlumdur, çünki çox bir çox mənbələrdən mən baxırdım, izləyirdim ki, mən italyanlar dedikləri qədər gəlib. Fakti də keçilibdir. Dövlət təhlükəsizliyi xidmətində nəyidir? Ab bu belə eliyib ki, məsəl çətib Hanif axı. A, kök, a, kimsə həbs eləyiblər. Qoq adam kimdir, kök kimdir, nə dey, kimdir, nəcisdir. Xarici deyir, vətəndaşdır. Çıxardı nüza da. Siz düşünürsüz ki, o adam əgər ələ keçirilibsə Ermənistanda və onlar mənə qarşı istifadə etməsinlər. Eferə çıxartmasınlar mı? Belə bir şey edərmi Ermənistanda? Aydın ələ məsələ. Əgər fürsət olsa, o istifadə edərdi, təbii. Bu hər kəsə bu bəllidir. Digər tərəfdən getdilər ixtilalar 2017-ci ilin boyunu. 2017-ci ildə də deyil olub. Olsa 2017-ci ildə çəkilib bu qadırlar. Nə üçün 2017-ci il? Bu da ona görə ki, 2017-ci ildə paşala hakimiyyəti yox idi, bu günkü rəhbərlik yox idi. Dövlət təlikəsizliyi. Olubsa Sardesyanın dövrü. Bula bütövlüklə o səfliklərini, boşluqlarını deyə bilə, bilmədiyiklərini hamısını yığdılar. Sartşyanın dövrünə. Yəni gedin Sartşyandan soruşun. Nə tə devlet rəhbəri olubdu ki, telefon Qasımov 17-ci ildə gəlib keçibdi. Onun 17-ci ildə gəlib keçmişəmsə, 2020-ci ildə niyə bunu mən işıqlandırmamışam? 44 günlük müharibə vaxtı ki, su hava kimi bizə lazım olan bu bir video çəkilişi idi, görüntü idi. Yox, keyfiyyətsiz keyfiyyətsiz telefondan çəkilibdi. Mən başa düşə bilmirəm. iPhone 15-ləmmi mən getməliyidəm Ermənistanına? Nə gedəndə bəsət suallar verirlər ki, "Ay, tək, təkcə siz təkcə elə bilisiniz ki, Ermənilərinə bu sualları verin." Elə özümüzün öz içimizdən. Değilmə, beləcə telefonla gedib sonra çək. Ha qardaş mən nə ilə getməli idim bura? Mən başa düşə bilmirəm. Kamera iləmmi? Bu mümkün deyil. iPhone 15 iləmi? O da mümkün deyil. Təbii ki, görə telefonla getməli idim. Çünki mən orada Ermənistanda Ermənistanın həmin o telefon şəbəkəsinə qoşulmamışam. Orda digər zənglərdən istifadə eləməmişəm. Sadəcə olaraq mən xahiş etmişdim, mən bir yüngül bir telefon götürəcəm. Razılıq almışdım, bəlli məsələdir. Da digər məsələlərdə, yəni dövlət təhlükəsizlik xidmətinin susdu. Səs qonluğu, heç bir şey yoxdur. Zaten, zaten sanki canını qurtardı. Canını qurtarmış kimi elədi. Mən dedi, gəl. Yıxdı 17-ci ilə əgər mən həqiqətən də ora getməmişdimsə, siz yəqin ki, ikinci ə, filmə baxdı, çəkilişə baxdı, yayımladı. Niyə gediblər, qapını döyürlər? Həmənə deyirlər ki, Ermən evi deyil, bu yalandir. Bəs niyə getdilər həmin evi? Həmin blokda, həmin qapını Taptılar. döydülər. Erməni qadın açdı, dedi ki, mən eşidmişəm ki, bu o, 30 il bundan qabaq, 35 il bundan qabaq burada Azərbaycan ailəsi yaşayıb, ailələri dəyişiblər, ailə səbi dəyişib də gedibdi Bakı Ermənistiyinə. 16 il qabaqda mən həmin o Bakı Ermənistiyindən almışam bu evi. İndi mən burada yaşıyır. Digər obil qonşulan qapısını döylər. Onlar da deyirlər biz burada yeni qonşuyuq, biz onu tanımırıq və düşüllər aşağıda nuneni tapılırlar. Köhnə orada qalan Mən belə başa düşdüm, qonşularımızın əksəriyyəti dəsin oradan köçüb gedib. Eee, Nune ni tapıldı, hənəni e, də danışdı deyə, hə, mən deyir Telmanik ilk dəfə deyir, Laçın koridorun bağlananda orada Telman Telman deyəndə dedim, ay amma bizim Telmandı ki, bizim əllər, Telmanlıdır. Amma deyir gəlib gedib də məhliyə başa düşdürəm, amma mənim evladım deyir, Qaraqabğda həlak olubdu. Mən deyir, necə onu qəbul edə bilərəm? Mən necə barışa bilərəm ki, onlar gəlsinə yenidən bax burada yaşasınlar. Amma Nune başa düşə bilmədi ki ə, o lubanın qızını onun eşi çıxmır ki Mənim burada nə günahım? Sənə evladın gəlib Azərbaycan torpağında, digər başqa bir dövlətin torpağında ölübdür, öldürülüb. Bu mənim nə günahım var? Sən get, sənin öz hakimiyyətindən bunu tələb elə, sən getdiklən onu uşağı ora aparan. Əlbəttə ki, mənim bir insan kimi, bir valideyn kimi ürəyim ağrıdır, təbii ki. Mən o nənəni uşaqlıqdan tanımışam. Mən heç vaxt istəməzdim ki, o erməni qonşunun məsələn o nənənin evladı, ümmetdə heç bir millətin evladı şəhid olsa, ölsün, öldürülsün. Mən bunu eləyənim. Amma bu mənim günahım deyil. O günah Elməstan hakimiyyətindəki 35 il Azərbaycanın başına nə qədən oyunlar açdı. Nə qədən Azərbaycan mərkəbin evladlarını şəhid elədilər, öldürdülər. Ona görə də həmin o ikinci filmi boşuna mən paylaşmadım. Ekidrim böyükdəki yenə də qonşu məhliyə. İndi bunu hissə-hissə paylaşıram. Hə sonra həmin o demək elə işıq və ordu. İşıq və ordu terror həmin o diversiya cəphəsinin o komandanını danışır. Deyir ki, bax buradan gəlir. Burdan keçib gedib məndə dəfələrlə demişəm ki, Ermənistanın çox hissələri var ki, sərhədlər. Orda boşluqlar var. Müəyyən qədər tapmışdı. Məngədə e, yaxınlaşmışdı, amma tam da orada değildi. Həmin o e, diversiya e, demərlər e, düşərgəsinin komandanı, komandiri. E, Məngədə yaxınlaşmışdı, amma ora deyil, ora deyil. Mən bilirəm o haranı deyir. Hə. Ha, Ermənistanın bəyəm səfəhdləri tək ora mı boşluq var? Ümumiyyətlə aç süzən kimin? Dəlik-dəlikdir. Deşitə-deşitmə istəmsə nə sərhəddə. Harda istəyisiniz, gedib çıxa bilərsiz. Və bunu biz sübut elədik, 2017-ci ildə də sübut elədik. Bilirsiniz də ki, o ermənlər keçiklər ailəiliklə sərhəddən olar keçiklər gəldilər. Hı. Onlar sərhəddən kərikanlı keçdilər. Hı. Yəni keçidmən təkəsindən keçməmişdirlər. Sonra Suzincaginyan gəldi. Suzincaginyanı nə təbriz keçizdirdi, məsəl üçün necə keçdi gəldik Azərbaycan ərazisinə. Onda da yenə yəni, yalan idi mə. Yəni bilirsiniz bax belə bəsdir şeylərdə. Ona görə də mənim üçün zaten heç umrumda deyil kimlə dəyildisən. Əsas odur ki, getdilər məhəlləmizə, qonşularımı danışdırdılar, evi çəkdilər, demək təsir var. Demək nə narahatlar, möhkəm narahatlar. Sərhs -sə günü bütün bloqerlər, bütün jurnalistlər, bütün kam kameramanlar töküblər məhliyində, məhldədə çəkiliş aparıblar. Həqiqətən baxımdan e, bunlar e, boş şeylərdir. Yəni mən çox da bununla dərində getmək, vaxtımı itirmək istəmirəm. Amma e, isə Ermənistandakı olan bəzi ermənlər, istərsə də ki, daxilimizdəki olub e, o e, dedikodu yayanlar, nə bilmənə paxıllıqdan. Bax hamsı paxıllıqdandır, göz götürməməzdlikdəndir. Yəni onların hər hansısa deyirəm narahat olmayın, rahat olun surprizlər hələ çox olacaq. Onda görüm nələrə toxunacaqsınız və nələr deyəcəksiz. Və mənim də bu addımım onun göstəricisidir ki, artıq ermənlər Ermənistan ermənləri alışsındır. Bu gün Telman gəldi, normaldı. Sabah onun nəfər gələcək, 100 nəfər gələcək, minlərlə insan Qərbi Azərbaycanlı bu gün hazırlaşır Qərbi Azərbaycana qayıdışır. Əgər siz belə reaksiya verəcəksinizsə də ıı, Ermənistanda Ə, da mən nə deyim, vallahi